Şəki Meşə Mühafizəsi və Bərpası Müəssisəsi havaların isti və quraq keçməsi ilə əlaqədar gücləndirilmiş iş rejiminə keçib. Hər birində 11 nəfər olmaqla 4 könüllü yanğın söndürən dəstələr yaradılıb. 44 nəfər meşə gözətçisi təyin olunub. 2 kənddə postlar yaradılıb. Müəssisədə sutqalıq növbətçilik cədvəli var və ciddi riayət olunur. Hər sutqa 3 dəfə baş idarəyə məlumat verilir. Meşə ərazilərində yanğın olub-olmaması barədə, ümumi vəziyyət barədə. Habelə taxıl biçini mövsüm olması ilə əlaqədar meşələrdə və meşə fondu ilə həmsərhət ərazilərdə yanğınların baş vermə ehtimalının artması nəzərə alınaraq fermer və torpaq mülkiyyətçiləri ilə məlumatlandırıcı söhbətlər aparılıb, marifləndirici lövhələr quraşdırılıb. Meşələrlə həmsərhət olan taxıl sahələrinin ətrafı tərəfimizdən deməli, yanğından mühafizə zolağı çəkilmişdir. 5 metr enində şumlanmışdır, lakin buna baxmayaraq küləkli şəraitdə bu yanğının keçmə ehtimalı böyükdür. Nəzarəti gücləndirmişik. Qeyd edək ki, Şəkidə 48.114 hektar meşə ərazisi var. Ötən il isə Şəki rayonu ərazisində 5 hektar meşə sahəsində yanğın baş verib. 2 hektar ərazi isə tamamilə yanaraq məhv olub. Sevda Rəsulqızı, Kəmal Əlyasqızı, Cavad Mustafazadə, Şəki.